Bu şey, bu saqqallı oğraş. Burada gəlib mənim qapını elə çırpır ki, elə də şey eləyir ki, elə bir dang, bütün bina silkə. O qalsın o yana, cəhənnəmə qara görə bütün bina silkələnir. Gəlib mənim evimin yanına keçəndə bip nöş eləyirsən ki, get anuva bacıva elədi. Şu Tofiqin şərəfinə, ləyaqətinə söz neçə gedirsə, saqqallı sikim sənin elə. Saqqallı osturum, oğraş oğlu oğraş, bir qeyrət. Vətənini satıb gəlib burada oturan ermənilərə, Xocalıda Çingizi öldürüb gəlib burada oturan, başda qırxılıb Azərbaycana göndərmiş analarının əmcəyini erməniyə satıb gəlib burada oturan götvərənlər sülaləsi. Bunlar da danışırlar. Ged öz Poxfedrovu götür öz üstüvə yax. Sikilmiş qancıqlar. Hələ buradan bundan qabaq da maşın var idi. Onun qabağında üstündə çəkmişdim. Bundan qabaqki videoda lezbiyanka şeydə qaynatası ilə yatır, bilmirəm nə edir. Burada saxlayır. Bu rişotkalı qapı, pəncərənin qabağı, balkonun qabağında. Da şeydə etot ermənilər göylər tərəfindən, asimanlar tərəfindən bir bəla idi gəlmişdi bunlar üçün. Nə edirdilərsə, nə oqqalardan çıxırdılarsa orada. Da bu şeydə mundar milləti. Yəqin qaynatası ilə zadla yatırlar, nə edir? Lezbiyanka da bilmirəm nədir. Mənim pəncərəmdən, mənim evimin qabağından keçəndə üstümə işıq salıb çörək yediyim yerdə şey bip eləyir. Yəqin germafrodit, lezbiyanka, transvestit. Da.